polis idarəsi, heç kəs kömək eləmir. Nabara çağrılan qurumlarda hələ onların tərəfini saxlayıblar. Kanalımıza müraciət edən Nazir Qurbanov bildirir ki, onların yaşadıkları kvartalın köçürülməsi Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən baş tutub. Şikayətçi deyir ki, onlar buna etiraz etsələr də, bütün qurumlara müraciət etsələr də baxan yoxdur. Nazir Qurbanov deyir ki, sabiq deputat Əsabir Qasımov və oğlu Talih Qasımov bu işlə məşğuldur. Yaşadığımız kvartalın köçürülməsi Bakı Şəhər İcra Hakimiyyətinin sərəncam əsasında köçürülüb. Burada pilot rahiyyə deyilən bir sözdən işdən söhbət gedə bilməz. Hamını ölçülüb, bilçülüb, nə vasitəyilə kim aldadır, kimin dolğun yola salıblar, özləri bilir, köçürüblər. Və razılaşıb köçürülən kimində biz müqavimət göstərmişik, bu evlərin sökülməsin, axıra qədər gözləyin, biz vətəndaşları da köçürün, sonra sökün və əhəmiyyət qoymadan qoçuları yığıb başına söküb, köhnə materiallarda pula çeviriblər. Heç kəs bizim səsimizə səs verməyib, nə icra hakimiyyəti, nə polis idarəsi, heç kəs kömək eləməyib. Nabara çağrılan qurumlar da hələ onların tərəfini saxlayıblar. Bizim sizdən bir tələbimiz var, bir xahişimiz var ki, bu vəziyyətləri işıqlandırasınız. İndi hal-hazırda oturan iki nəfər oturur, direktor Kənan Xəlilov, o birisinin familiyası bilmirəm, Namiq müəllim, onlara da 100 dəfələrlə müraciət, bizə heç insan yerinə sayan yoxdur. Və deyirlər ki, biz o işlərə qarışmırıq, bizim səlahiyyətimiz çatmır. Səlahiyyətləri çatmırsa da, nəyə oturublar orada, gələnləri, gedənləri yola salırlar. Bizim qarşımızda sökülən binalar 4-5 mərtəbəli binalardan ibarət idi. Pilot adına da köçürdülər, pulla da köçürdülər. Tanış qonşular olmuşuq 30 il, soruşmuşuq pulla da köçənlər olur. Bazı şəkildə onları köçürüblər. Ancaq biz onlara satdığımız həyət, verəcəyimiz həyət. Heç bir neçə mərtəbədən ibarət deyil, hamısı yer evləridir. Bir mərtəbəli yer evləridir. Orada mənfəət 60-70 faiz isə, bizdə 80-90 faiz olar mənfəət götürülür. Çünki onlar əhalinin köçürülməsinə 4-5 mərtəbəni köçürmürlər. İndi o qədər tamahları gül gəlib ki, yerin altına bir mərtəbəli qarajla kifayətlənməyib, 2-3 mərtəbə vururlar. Yaşadığımız ərazini, ünvanımızı sökəndə onun kvadratı 10-15 min arası satırlar. Deməli, təkcə mənim kvadratımdan o 1 milyon pul qazanırsa, artırmasın deyirlər, təkcə adiyyə kimi satırsa, niyə mənim normal köçürməsin? Yaşadığımız ailə 11 nəfərdən ibarətdir. Ağır şəraitdə yaşayırıq. Niyə bunlar fikir vermirlər? Nədir onların fikri? Biz bilək. Köçürə bilmirlərsə, biz vətəndaş... Şikayətçimiz kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edib, kömək istəyir. Deməli, mən bu yaxınlarda onların ofislərini öyrənib getdim ofislərə. Ofislər hamı qoça ətrafında saxlayır. Məni yuxarı buraxmadılar. Şirkətin sahibi Əsabil, Grand MMZ-nin sahibi, sabiq deputat Əsabil Qasımov və oğlu Talib bu işinə məşğuldular. Və onlar da finansov işin, maliyyə işin dayısına və qayınınə intiqamı həval eləyiblər. Bunun da aldatmaqlarından bizim bu kvartal təngə gəlib, şəxsən də mən təngə gəlmişəm. Dəfələrlə icra nümayəndəsi görüşdüsə də Nuru Əhmədov. Biz heç bir müsbət nəticə əldə eləyə bilmirik. Söz verirlər, ancaq nəticəsi yoxdur. Nəhayət mən ora ərzə qoymuşam, telefon nömrələrini qoymuşam, mühafizə buraxmam yuxarıya ki, biz çatdıracaq, sizinlə əlaqə saxlayacaqlar. 15 gündən artıq bir müddət keçməsinə baxmayaraq, heç bir nəticə, heç bir zəng, heç bir tədbir yoxdur. Bizim harayımızı cənab prezidentə, vice prezidentə çatdırmağızı xahiş edirik.